alor qazanının evinin yağmalandığı boyun ardıcıllığına baxaq. 1 Salur qazanın və qurduğu məclisin təsviri ilə, yəni əvvəl belə başlayır. Salur qazanın təsviri, orada verilə qaracığın qaplanı, qonur atın yiyəsi, Uruz xan ağası, Oğuzların dayağı, iqitlərin arxası. Bu şəkildə Salur qazan təsvir olunur və onun qurduğu məclisin təsviri var. Hansı ki, 90 otaqlı evlərin tikilməsi, 90 yerdə ipək parçaların, xalçaların döşədilməsi, daha sonra kəfir qızlarının Oğuz bələrinin şərə paylanması, bir sözlə qazanın və onun qurduğu məclisin təsviri. Daha sonra Salur qazan iskinin təsirli ova getmək təklifini verir. Deməli, ova getmək təklifini kim verir? Salur qazan özü verir ik razlaşanlar dəli dondazla qarabudaq olur. Bunu yadımıza belə saxlamışdı ki, dəli dondaz dəliqanlıdır. Ova getmək təklifini ik razlaşanlardan olur. Bir də qarabudaq onun qardaşı oğludur. Narazlıq edən kim olacaq? Aruz olacaq. Ağsaqqal da qozadır. Deyir ki, bəs Gürcüstan sərhətdən gedirsən. Gərləgahın üstünə kimi qoyursan. Qazanın da cavabı o olur ki, oğlum Urus 300 igidlə evimin keşiyində dursun. Daha sonra ova gedirlər ova gedənlərin çərəsində deməli qazan ova tək getmir. Buna diqqət eləyirik. Dəli döndazd olur, qara gün olur, şir Şəmsəddin olur, beyrək olur, yeynək olur. Deməli hətta deyir ki, saymaq istəsəm tükənən deyil. Yəni daha artıq olur. Tək bunlarla deyil. Buna diqqət eləyirik. Daha sonra kəfirin casusunun qazanın düşərgəsinə gəlməsi. Birinci kafirin casusu Şökülməliyə xəbər verir. Sonra 7000 kafir qazanın düşərgəsinə gəlir, evini yağmalayır. Birinci şəhid olan Sarısalmaz. Bunun ardından kafir deyir ki, Qazanbəydi bir heyfimiz qaldı. Qaldı sözündən q hərfinə yadımızda saxlayırıq. Nəyi nəzərdə tutur? Bu qoyunları nəzərdə tutur. Bunun ardından qarada çoban yoxu görür və tədbir görür. Qardaşları bilir ki, qaban gücü ilə dəmir gücü çağırır. Daha sonra ardıcıllıq. Qaraca çobanla kafirin dialoqu var, hansı ki ona bəylik təklifi olunur. Bəylik təklif olunur və döyüş olur. Bilirik ki bu döyüşdə Qaraca çoban qardaşlarını təmir güclə qavan gücü itirir. Olar şəhid olur. Və qazan gələnə kimi çobanın onları dəfn etməsi var və qazanı gözləməsi var. Testlərin birində vardı ki, qardaş çoban qazanı gözləyir ki, o gəlsin, ondan sonra qardaşlarını dəfn edir. Bu yanlışdır. Və bilirik ki, birinci yuxu görən qardaş çoban olur. Bunun ardından qazan yuxu görür. Və qazanın yuxusu və onun yuxusunu qara günənin yozması olur və tam yoza bilmir. Qarada çoban yoxsunu heç kəsə danışmır, amma qazan qardaşına danışır. Və qazanın yurduna qayıtması tək qaydır. Bu da testlərdə düşür. Sıraqlaşdığı obyektlər, buna ayrıca baxacağıq. Çünki orada nəzrlənmə nümunələri var. Nöqtələr qoyulur testlərdəki, yəni hansı obyektlərə müraciətlə deyilib. Birinci yurd, su, qurt, köpek. Daha sonra qazanla qarada çobanın dialoqu var. Bunun ardından bilirik ki, Qaraca çobanın ağacı kökündən qoparıb qazanın arxasına gəlməsidir. Həmin vaxtda əmirxur vədinin verilməsi olur. Qazan tərəfindən çobana bu bəd olur. Daha sonra şöklü məliyən qazana necə heyf vurmaq lazımdır. Lazımdır deyərkən burluq hatına işarə olunmasıdır. Şöklü məlikdir bunu. Bu boyda şöklü məliyən bir dənə nitki bu hissədədir. Burluq hatının tədbir görməsidir, özü tədbir görür. Oğlu Uruzla söhbəti, Uruzla söhbətdən sonra Uruzun Ağatla dərtdəşməyi olur. Daha sonra qazanın yetişməsi olur. Qazan deməli yetişir ə Oğuz ididlərindən 500-ü şəhid olub. Bu testlərdə ardıcıllıqda vardı. 500 idin şəhid olması, yəni sonlara doğrudur. Bu döyüşdə Qazan deməli qaydır, yeni evlər tikdirməsi. Bu digər boylarla qarışdırmasın deyə evi yağmalanıb gəlir, ev tikdirir. Hətta belə saxlaya bilərik. Qarada çobanı əmrə xur etməsi, 40 qulu, 40 kənzi oğlu Uruza görə testərə düşür ki, həyat yoldaşı burlu xatına görə və ya hətta anasına görə, amma yox, oğlu Uruza görə azad edir. İgidlərə çoxul torpaq, çoxu arxalıq verir. Məlum məsələdir ki, sonradan da Qorqud gəlir və boy boylayır, soy soylayır.